Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintoseptum kanalındasınız. Keçəl dayının macəralarına davam edirik. Keçən bölümdə bilmirəm dedim ya yox, amma xatırladığım qədər demişdim ki, növbəti bölümlərdə bu oğraş cücələrin bizə verdiyi tapşırıqları eləməyə davam edəcəyik. Bəli, çünki Afrika, nə bilim, arada biraz fərqli olsun və keçən bölüm xatırlayırsınızsa, bu nə idi, bu cücənin dostunun adı yadımdan çıxdı, kim yəgər. Getdi onun ölü bədənindən, daha doğrusu ölü bədənini tapmadıq, əlini tapdıq və əlinin üstündə üzüyü tapdıq. Üzüyü götürdü, gətirdi cücəyə. Cücə bizə növbəti tapşırıq verdi. İndi biz gedirik növbəti tapşırığı eləməyə. Bəli. Gedək, yolda da belə deyim, gücümüz çatmayan şeylər əvvəlki bölümlərdə, gücümüz çatmayan yerlərə gedək çataq. Oradan da nəsə eləyək və səyahətimizə davam eləyək. Bizə isə haradır hədəf? Yüksək konsey, Valkürlər yüksək konseyinə git. Buna getməyə ehtiyac yoxdur, deyin niyə? Çünki bu Valkürlərin missiyasıdır, görürsünüz. 2 dənə Valkür öldürmüşük, bizə lazımdır 8 dənə. 8 dənəsini öldürəndən sonra bura gəlməliyik. Düzdür, mini XP verəcək, amma flood və əsas bunlardır. Dəstani qanimət. Gəlin bu cücələri takib edək. Hə. Cücələrin missiyalarını eləyirik, burada görürsünüz. Avari ruhlar, ölü kargo, hel yürüyən tayfasını öldür. Gəlin əslində bu missiyanı eləyək birinci, sonra cücə missiyasını eləyərik. İndi baxaq görə burada ən yaxın haradır. Aha, 2 dənə yer var. Demir köy, bir də ölüm adası. Uy, bələ, nə tər atlardı. Bəh, bəh, qorxdu mə, buna atlardı. Gedək görə heç nə, ölüm köy, nə, dəmir köydü, nə də ölüm adası. Ölüm adasına gedə bilə, dəhşətli adnan. Ölüm adası. Gedəcəm ki, 2 dənə fırtılıq dayanıb mən gözləyir. Gedək görək fırtılıq adası. Ey, fırtılıq nə dalı? Ölüm adasına. Fırtılıq adası. Gedək görək. Yolumuzun üstü deyil, amma taparıq. Hani ilanımız? Bizim möhtəşəm ilan bu da. Ay, görün nə zordur bu. Çürniyə... Tür niyə köm elədi Odin'dən nəhəndən görüşünə? Tür inandırmağa çalışırdı ki, sülh hamıya xeyir edir. Tür всегда верил в лучшее. В благие намерения Одина он тоже поверил и привёл короля воронов Йотунхейм. Aha, oxuyursunuz da alt yazını, başa düşürsünüz. Mən sonda izah eləyəcəm qısa. Скрыли хитрость Одина и его истинное желание. Завладеть их тайными знаниями. С помощью магии они изгнали Одина из своего мира навсегда. Разгневанный Один выместил зло на великанах Мидгарда. Тор обрушил Мьёльнир на каждого великана, которого смог найти. В бойне, что он учинил, не выжил никто. Наконец, Тюр помог великанам спрятаться. Башня исчезла. В Мидгарде больше не найти великанов, и с тех пор ни люди, ни боги не могут попасть в Йотунхейм. Bir dənə fikir verin, əjdaha. Bu, Baldurun əjdahasıdır. Gedək görək, bəlkə üstündə nəsə material var. Gedək görək. Teman tutduzda yəqin ki, Tür kömək eləmək istəyirdi sülhü qorumağa. Odindən nəhəngləri görüşdürdü. Hə, sən demə Odin cındır imiş. Bəli, Odin cındırdı. Bu dünyada nə baş verirsə, hamısı Odinə görə baş verir. Nəsə, yaxşı az danış, hə. Oh, 8-cü səviyyə. Ya, mən olmadığım müddətcə bunlar artdı, gücləndi. Xeyr ola, bunlar məndən bir yerdə böyüyür. Eyb yox. Bunlar ancaq səviyyədə böyüyür, mən isə bacarıqda da böyüyürəm. Hə. Hə. Nə pox baş verirsə Odinə görə baş verir. Başım, Odini Tür vasitəçiliyi ilə nəhənglərin dünyasına aparırlar. Tür aparır. Ki, sülh bağlansın. Sülh bağlanmır, çünki Odin cındırıq eləyir. Odin nəsə nəhənglərin gizlinin bilgilərini öyrənmək istəyir, oğurlamaq istəyir. Nəhənglər temanı tutur, Odini qovur dünyasından sehirlə. Odin buna görə qızır, əsəb olur, qürurunə çəsinə dəyir. Ona görə də Midqarddakı nəhəngləri başlayır bir-bir qırmağa.
Hə, ilanın səsidir. Hə. Hə, heç nə. Və Thorun vasitəçiliyi ilə başlayırlar Midgard'dakı bütün nəhəngləri öldürməyə. Deyəm, bu ölü əcdaha. Bu nədir? Çindən nə çıxdı bunun? Əcdarha göz yaşı. Aa, nə qəşəkdir. Əcdarha göz yaşı. Öləndə əcdaha göz yaşı şey eləyir. Çıxarır. Bu ilanın nəfəs almaq səsidir. Burada əcdaha ölüb, çox pis, çox zor əcdaha idi. Baldurla döyüşdə öldürdük. Daha doğrusu yıxıldı, öldü. Nəsə, gəlin gedək. Buradan qısa yol varmı? Yox. Ha, heç bir şey. Thor hamısını öldürdü, bütün nəhəngləri bir-bir. Və beləliklə bu ölü bədənləri görürsüz indi. Hamısı Thor tərəfindən öldürülüb. Oh, 300 gümüş. 300 gümüş bizə lazım deyil. Çünki biz keçən dəfə davada 10.000, 15.000 yığırdıq. İndi bu qəpik quruş görünür bizə. 300. 300 gümüş nədir ki? 300 gümüşə nə varam? Dırnağımı belə düzəltdirə bilmərəm burada 300 gümüşə. Onu da düzəltdirmirlər. Ədi, sox çivədə bildim. Sənin ölü dostlarını xilas eləməyə gedirik. Yaxşı. İndi gedirik həmən o kişinin missiyalarını eləməyə. Kişi dedi ki, mənim dostlarım var falan ölüb. Ruhları şeydir, nadinzdir, zırpır, nəsə belə bir şey. Ged onları xilas elə. Yadınızdadır, burada yuxarı çıxdıq, qırdıq. Mimir, sən niyə Odin'a bəs işləyirdin? Хочешь состояться как советник короля, приходится иметь дело со всякими психами. А что делать? Ха, дер не вот Одиннан işləyirdim bəs əgər Mimir'dən soruşur, əgər belə pisdirsə, deyir karyera qurmaq üçün məcbursan da hər cür axmaq adamla bir yerdə işləməyə. Hər cür baş xarabla. Və beləliklə Odiннан işlədi və gözlə. Deyəm. Nöqtə bura göstərir. 37 metr. 130, 22, deyən, 14 metr. Nöqtə burada göstərir axı. Nədir bu? Hel yürüyən tayfasını öldürür. Öldürmüşəm axı, heç kim yoxdur burada. Hel yürüyən yoxdur, hel sürünən yoxdur, heç kim yoxdur. Hamısını öldürmüşəm burada. Amma mənə sarı işarə verir burada. Niyə? Kelə bil nəsə qalıb. Fikir verin, kompasın yuxarısı sarı olanda deməli burada nəsə var. Eləməli olduğum. Bəlkə o tərəfə getməliyəm. Və qəribə mahnı başladı. Hə, səs eşidirəm. Hə, gördüm. Bunlardır döyməli olduqlarım. Oh, oh. O kimdə belə? Oh, oh. Oh! Mən səndən ağıllıyam, amıq. Həm də ki, daha güclüyam. Ağıl söhbəti deyil. Dən belə. Uy da, nətər vurdumsa yekə belə yıxıldı. Ona sürünür yerdə. Şişo, bunu da öldürdüm. Yıx görüm bunun üstündən, parçalardan zaten. Niyə bir kapitan bu qədəm adamı var? Onlar ona sadiq idilər və hamısı öldü. Pis kaptan idi. Niyə elə düşünürsən? Ölümə gətirdi də komandasını, düzdür. Amma onlar özləri onun arxasıca getdilər, tak üçün pis kaptan zat deyil. Yaxşı kapitan belə səhv eləyə bilər. Hamı özünə görə məsuliyyət daşıyır, hamı özünə görə atvisatdır deyir. Aha. Aha. Gözlə. Hə, ilk işindən danışır. Но с ним я научился прибегать к Сириума, что помогло мне потом на службе у королей и богов. Я был чуть старше тебя, мальчиком на побегушках и при том, что он... О, куда да? О! Продолжим. Yetinci səviyyə, özə bunlardan zəhləm gedir də. Bax, buna görə zəhləm gedir, bax. Bunlar bir-bir öldürmək lazımdır. Özdə bacarsam bundan belə. Gəl belə eləyək. Bunları öldürmək çox çətindir.
sadə bir şeyə oxşuyurlar, düzdür. Amma nəticədə bütün həyatımızı körrüyurlar da yəni. Aha. Bunları da döyüm ya arada heç nə. İkisindən birini öldürsəm məncə bəs eləyir. Qəşək. İkinci ana. İkincisini Atrey öldürdü. Desən öl. Atrey öldürdüsə sözümü geri alacağım. Ya lazımsız ət parçası deyil. Ciddisən? Atrey öldürdü ya. Ему это не важно. Наша победа лишь подтверждает его поражение. Тогда зачем мы это сделали? Neyse, arxada nəsə dedilərlə hiss eləmədim. Daha doğrusu fikrim başqa yerdə idi. Deyəm biz burada olmuşuq. Hə, deyəsən biz burada olmuşuq. Hə, biz burada olmuşuq. Hə, hə, yadıma düşdü. Bəli, yuxarıda orada getdiyi bir dənə divi döydük. Divi öldürəndən sonra qapını açdıq, qapıda qəşə şeylər var idi. Gözdə. Gözdə. Bu nədir? Bu bakır taşından tanrı. Landsmith medenlərinə Brock ilə görüş. Burada teleport eləyərik, yəni ondan görüşərik. O problem deyil. O deyil məsələ. Məsələ bunun yanına qayıtmaqdır. Biz haradayıq indi? Hə, burada. Neyse, qayıqla qayıdaq bura. Gedək tapşırığımızı götürək. Davam edək. Bəs ruha niyə kömək elədik? Sənə ehtiyacın var təcrübəyə. Deyən də niyə? Hmm. Bu kapitana hörmət edirdilər gəmiçilər və öz səhvlərini qəbul edirdi və düzətməyə çalışırdı. Bu sənin üçün yaxşı dərslərdi. Ha. Düz deyirsən deyir. Ha. Arada Kratosdan da baba temalar çıxır. Deyən burdan harda dayanırdı? Ədə bəsdir də sən ilk işinə pox. İlk işindən danışır, deyir sən balaca Atrey, deyir sən boyda olanda başlamışdım ilk işə. Hə? Biz hamını öldürdük. Hə? Hüzura qavuşdurduq. Başa düşdü. Belə çıxır ki, mən ölümdən sonra belə uduzdum, belə çıxır ki. Amma həyatda sən dastı oyun adamıydın və insanlar sənə hörmət edirlər, sadiq idilər. Bu yaxşı nümunədir. Düzdür mü oğul? Düzdür. Gör nə qədər adam sənin arxayınıza getdi də. Xoş sözləriniz üçün təşəkkürlər. Qoy sizin yolculuqlarınız mənimkindən daha xeyirli uğurlu çıxıb qutarsın. Sağ ol, brat, öpürəm. Allah rəhmət eləsin. Tiri adak verdi mənə. Oy, əlim dəydi, mütə elədim. Mümkün deyil, hə. Gözdə görməyə. Deyəm, bunu elədik. İndi gedək cücələrin şeyinə, missiyalarına. Açılan diyar, buğu diyarı, ateş diyarı. Buğu nədə la? Hə, bir dənəsini açmalıyam hələ ki. Ha, ateş dünyasına bir dəfə gedərik. Qəşək temalar var burada. Ateş dünyasına getməmişdən əvvəl, amma gəlin birinci bunu takib eləyək. Bu hardadır xəritədə? Bu buradadır. Bura teleport eləmək üçün bir dənə ağac yox, bu daşlardan istifadə eləyək. Yaxşı ki, burada var. Hə. Gedək. Bu çox sərf eləyir, bu daşlar. Çox qəşən şeydir. Bu dik keçidlər. Buradan belə teleport eləyirsən, mistik keçid. Cadunun mağarası alt katı. Və get. Düzmü getdim bu şey. Nəysə, gedək. Gəl bura. Mən tanrıyam, soça bilərəm, hə? Yox, yox. Tanrılar da buradan getməməlidir, inan mənə. Buradan mənim başım qarışdı. Aha, Frik. Frik. Mən elə bilirdim, Baldurun anasının adı Frikdir. Так Один звал Фрейю после свадьбы. От избытка чувств, как мне хочется верить. А потом любовь завяла, а само прозвище стало орудием для манипуляций. Один не хотел, чтобы Фрейю, богиню из рода Ванов, почитали в Асгарде. Поэтому все ее заслуги приписывались Фрик. Все верно. Именно Фрейя была матерью Бальдра.
Deyir ki, bəs Freya, mən elə bilirdim ki, Baldur'un anası Frigdir. Frig deyir elə Freya'nın bir adıdır da. Sadəcə Odin əvvəllər Frig sevilən deməkdir. Odin əvvəllər Freya'ya sevilən deyirdi, yəni Frig deyirdi. Sonradan Asgard'da istəmirdi ki, Vanların tanrıçası na sitayiş eləsinlər. Və ona görə də bütün hər şeyi Frigin adına yapışdırırlar ki, Freya'nın öz adı batsın arada. Bütün naliyyətləri qazandırırlar da, yəni. Gəlin belə gedək qayıqla. Biz sadəcə yaxın bir yerə teleport elədik, hə? Deyəm, burdan ara gedirik, burdan çıxacaq belə. Mistik peçat? Ay, yox, keçid. Mistik peçat nə idi? Deyəm, mən necə keçim o tərəfə, hə? Mən deyəsən, səhv elədim. Buna bax, bu belə gedir. Çölə çıxır bu. Deyəm, bu gəmi çölə çıxır. Mənə bura yox, mənə başqa yer lazımdır. Mənə üst tərəf lazımdır yəqin ki. Sakit dur, ilk işindən sonra danışarsan. Deyir, dostlarımın bir yerdə nə də pərilərin kralını işləyirdik o vaxt. Nə düşünürsən, Mimir? Bildər, Baldur bizdən nə istəyir? Bizdən nə xəbərimiz var? Baldur Odinin ən yaxşı adamıdır, axtaran. Yəqin Odinə lazımsa, Baldur sən axtarırsa, bəs Odinə görə sən nə lazımdır ki, sən istəyir? И те места, каких она не достигает, привлекают его больше всего. Уж мне-то он плешь проел на этот счет. Neyse, в общем, Один başa girməyən yerə bədənini soxmağı sevir. Aha, hara gəldik, çıxdıq. O qapını açmamışıq. Xeyir ola, niyə qapını açmamışıq? Burada qapı var açmadığımız. Xeyir ola. Xeyir ola. Oradakını açdıq. Buradakını da açmalıyıq. Sual, necə açırıq? Qapı buradadır. Buradan yuxarı çıxırdıq. Yuxarı çıxarıq. Gözdə, gözdə. Ayda, deməli biz gətirib bura qoymalıyıq. Buradan yaxşı, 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 yaxşı. Deyəm, biz o alovu oradan gətirdik, bura qoyduq. Elə indi gətirib qaytarmalıyıq yerinə. Oy, oy, səbləşmə. Hə, deyirəm də. Deyən gözdə, o Freya'nın evidir. Freya'nın evi bizə lazımdır. Bizi bilsiz nə lazımdır? Bizə apardığımız şeyi geri qaytarmaq. Aha, buradan da keçə bilmirik. Biz apardığımız işığı qaytaraq, oradakı sandığı açaq. Hara gedəcəyik? Cücələrin tapşırığını həll eləməyə gedəcəyik, balaca. Buranı bağlamışıq, burada İçinə pox olmuş şeylərin döyüşünü elədik də döyüşdük. Valkürlərin birini öldürdük. Neçə dənədilər? Ala, 8 dənədən 8 dənədən ikisini öldürmüşəm. Nə qədər əziyyət çəkmişəm də o 2 dənəsinin üstündə. Və xeyri yoxdur. Yəni, nə qədər güclü olursan ol, xeyri yoxdur. Prost onlar çox güclüdürlər, hepsi o. Və belə başa düşürəm ki, sənin səviyyən böyüdükcə, sənin səviyyənlə bir yerdə güclənirlər. Bu isə çox böyük bir problemdir. Əslində təzə moddir, progresiv böyüməsi belə. Belə deyim də, ona nə deyirlər daha düzgün, deyək. Adaptiv progresiyamı deyək ona, adaptiv çətinlikmi deyim ona. Çünki əvvəl elə şey modda deyildi. Məsələn, mən xatırlayıram ki, World of Warcraft'ın vaxtında, o vaxtki vaxtlarda, yəni klasik World of Warcraft'ın deyim də sizə hansıdır. Məsələn, Lich King'in dövründə. Deyəm, bunu açmışıq. Ay, içinə poxə. Ay, içinə poxə. Nəysə, cəhənnəm ola. Vaxt itirdim boş-boşuna. Ay, bəhməz. Ay, bəhməz. Həh, klasik Warcraft'ın dövründə, məsəl üçün, Lich King'in falan dövründə belə bir şey yox idi, yəni. Amma indi Warcraft'a belə girirsən, hər şey adaptivdir. Heç ləzzət eləmir özdə. Bunu açdıq. Burada xatırladığınız qədər bir dənə
Belə bir şey vardı. Baxın, hədəflər. Burada hazinə xaritaları var. Gözlə, burada tosbağanın hədiyyəsi. Bax, bunu Ender Efsun unutulmuş taş. Yaprakların kırmızı, yosunun yeşil olduğu orada hazinəmi gömdüm. Kaplumbağanın rüya gördüğü yerdə. Kaplumbağanın rüya gördüğü yer nədir? Yarpaqlar kırmızı, mamır, yaşıl. Qəribədir. Tısbağa yatır. Bak, tısbağa yatır konkret. Tısbağanın üstüne çıxa bilərik mi? Çıxa bilmərik. Buranı açdıq o vaxtı. Burada bu var. Bu görəsən hara gedir ki belə? Ki o var. İşarələri görürəm. Bu nədir? Ha, buranı onsuz da elədik. Buranı tamamladıq, yığıldı ora. O məlum məsələ. Yarpaqların qırmızı, mamırın yaşıl olan yerdə deyir, gizlətmişəm. Yarpaqların qırmızı, mamırın... Yarpaqlı qırmızı... Burada xəzinə var götürmədiyimiz. Gedək onu götürək. Onu da götürmək üçün bizə... Diyan. Burada yer var. İçinə bəhməzə. Bir tərəfdən götürür, o birisi tərəf aparmalıyam birinci. Ki onu açım. Sonra da runları deyəsən şey eləməliyəm. Yaxşı. Yəqin söz buradan gedir də. Yəni, Spaganın uyuduğu, rüyalar gördüyü yer. Gedək. Buradan bunu ataq bura. Bunu soruşsaz ki, niyə atırıq? Bir daha təkrar edeyim. Yuxarıda qarşı tərəfə aparmalıyıq onu. Sandığın yanına. Sandığın yanına aparmaq üçün də oradan bura götürməliyik onu. İndi göstərəcəm sizə hardan. Səbirli olun. Bax, buradan götürürəm. Bax, buradan. Buradan götürürəm, gəlirəm bu tərəfə. Gəlirəm bura. Atıram bura. Buradan götürürəm. Aparam bu tərəfə. Bu tərəfə aparanda burada işıqlar açılır. Və bir dənə o üst. Yaxşı. Bu hərfidir, bu hərfidir, nədir? Onu fason bir şey lazımdır bizə. Aha. Deyən o yan hərfdir. Yox. Bir dənə bu hərfi qalır. O da buradır. Onu da bura gətir, şey eləməliyəm. Gözlə, qaytar. Bunu götür. Hel enerjisi rüzgarı. Açıldı. Atrey, yanıma gəl. Yaxşı, gəlirəm. Dayı, bilmirəm düz elədim ya yox. Qoy bir dənə baxım. Üzü o bir tərəfə baxan. Üzü o bir tərəfə baxan olmalıdır. Bildim, gözləməliyəm. Bax, bunu götürməliyəm, vso. Vso, düz elədim. Gətirirəm bura. Bunu atıram bura. Vso, və salam. Bu qədəm qısa və maraqlı tapışırıq idi. Nədir bu? Bağış sembolü. Bağış sembolü nədir? Bir dənə mənə de görüm də. Bağış sembolü. Bir dənə görüm. Hara taxım bunu? Bir dənə baxım. Yazılı sebat işarəsi. Dolum... nə qəşəng şeydir. Bu hasar alındığında dolum sürəsi lütfü verən avantaj. Mənə lazımsız bir şeydir. Bağış sembolü prosta şans artırır. Başqa heç nə. Yaxşı.
Fikir verin, hamısı əfsanəvidir. Aslında sonuncunu da əfsanəvi eləyə bilərdik. Əfsanəvi dediğimiz sarı. Ama eləmirik. Gəlin buranı bir dənə keşf eləyək başqa. Tısbağa harada yatır? Peki buraları nəzərdə tutur? Qəribədir. Yox, buralarda da heç nə yoxdur. Sadəcə buralarda dolaşaq görək harada yer var. Tısbağanın yatan yeri. Qırmızı yarpaqlar. Da qırmızı yarpaqlar. Yaşıl mamır. Ah! Tapdım deyəsən. Oğraş tapdım. Unutulmuşluq taşı. Enerjiyə aç olan və temas halində enerji ömən bir taş. Cücələrə çox arzu duyulub istiflənir. Kabza topuzlarını geliştirmə, onları yaşam emən hasar etkiləri nəm nədir bu? Bu nədir? Buz ustalığı taşı. Tosbağanın hədiyəsi. Bitirdik. Uyda. Oğraşdı təsadüfən tapdım da yəni. Təsadüfən tapdım da yəni. Bildiyiniz təsadüfən. Tak. Buranı keçmək istəyən ulduzluyum buradadır həcinə. Uf, yaxşı. Tısbağanın şeyini tapdım. İndi qaldı bu. Bakır taşınan tanrı. Ora necə gedəcəyik? Bu tərəfdə yaşıllıq. Bu tərəfdədir. Prosto mən o tərəfə necə gedim? Gözüyorum bu tərəfdən gedə bilirəm. Mən o bir tərəfə necə gedeyim? Buradadır Kratos. Buradan bu tərəfə hərlənmək olar mı belə? Mən təmiz çaşdırmışam bütün yolu. Mənə lazım dindi cücələrin missiyalarını eləmək. Bu tərəfə getdiyi orada heç nə yoxdur. Bu tərəfdə də yer yoxdur. Bu tərəfdə var mı yol? Ya, bu tərəfdə də yoxdur. Məzələn sən də həmindən. Bu içinə pox olmuş tısbağanın əlində qalmışıq. Bu da girmir. Qalxmır ki. Ha, qalx. Bu da qalxmır ki evinə girək. Yəqin süjet xəttinə görə evinə getmək olmaz. Çünki gedən kim başlayacaq? Sorğu sual eləməyə. Ki sən bəs Baldurun anasıymışsan zırt-pırt. Düş görmə, düş görüm. Düş başqa yol tapaq. Ümumiyyətlə hara tapaq, hadi gözlə. Ümumiyyətlə necə eləyək? Buradan düşə bilərik. Təkinə rıhtımı. Bura gedə bilərik. Amma burada da uzaqdır yolumuz. Yolumuzun biri bu tərəfədir. Fafnirin zulası. O da buraylandır. Düş görüm. Yox, bu cücələrin missiyalarını bitirməmiş süjet xəttinə davam eləməyəcəm. Mənə sadəcə maraqlıdır o cücənin dostun axırın oldu. Çünki cücə bizə namiyok attı ki sağ qalıb bəlkə də. Və mənə maraqlıdır bir dəqiqə. Dostu sağdırmı? Söhbət şeyin söhbətini oxşadı. Harry Potter'da Peter... Pedigrüdür, nədir orada? İt yeməyin adını oxşayır. Var idi, ilan. Ey, ilan nədir? Sican, Krisa, Ronun əlində. Qayıq aşağıda yoxdur, deyəm. Mən aşağı nətər düşüm. Orada da pedigrü öz əlini, yox, əlini kəsmir, barmağını kəsir. Gelə bilsinlər ki, təkcə barmağı qalıb. Amma əclaf kimi gizlənir sonra. Aha, mən təkinə hardan tapam burada? Tək, uşağa bax, uşaq gücənir orada. Mənə indi təkinə lazımdır ki... Düşüm gedim o cücələrin yerinə. Ümid edirəm burada təkinə dediyimiz şey var. Yolumuzu azdıq, yox.
Məncə də yox. Yolumuzu zadı azmamışıq. Qısa qoynuq eyni yerə gəldik. Ayda necə zəhləm gedirə bu cadının mağarasından. Bütün hər yeri kruq boşuna vaxt itir də. Gedirək, gedək liftlə düşək. Ya qalxaq. Düşmüşdük yoxsa qalxmışdıq? Neyse, hər neysə. Hər nədirsə ora gedək. Bax bura. Bura heç, bura yuxarıdır, bura. Onda belə çıxır ki, yuxarı çölə çıxmamış eləyə bilmərik. Oxşam, Odin Jotunheim'a girmək istəyir. Hə. O, onun əsas hədəflərindən biridir. Amma mənası yoxdur axı, Mimir. Hə? Mənasını harada itirdim ki? Но все-таки вы направляетесь в Йотунхейм. Значит, он был прав. Я запутался. Ну, значит, Башым qarışdı deyir. Deyir onda yaxşı qələ asmamsan. Hə, temanı başa düşdünüz də, tema nə idi? Deyir bəs Odin əgər Yotunheimi ələ keçirmək istəyirsə bizi niyə hücum eləyir? Bizim arxamızda niyə düşüb? Yəqin ki düşüb ki Yotunheimi ələ keçirsin də. Uşağın məntiqi odur. Onlar deyir məntiqsizdir axı. Odin bilmir də axı ki biz Jotunheim'a gedəcəyik. Deyir ki, biz özümüz bilmirdik ki Jotunheim'a gedəcəyik. Nə bilim. Həqiqətən Odin bizdən nə istəyir? Ha, hələ də belə böyük bir sualdır. Yəni Baldur, Odin, bunlar nəyə gəliblər? Canımızdan nə yapışıblar? Так, моя первая работа. Точно, мы с друзьями служили короли. İlk iş haqqında danışır. Язарными духами леса. Чего мы только не творили. Durili встречных людей. Hər dur pox yerdik deyirəm ilk işimdə deyir. Ayda necə də mənə oxşuyur. Но однажды ему надоело, и я понял, что мне пора. К счастью, годы превратили меня из весёлого проходимца в образец добродетели, который ты сегодня, собственно, видишь перед собой. А, yaxşı, basır. Mimir yenə basır. Aha, mən bu tərəfə getməliyəm. Bu tərəfə düzmü? Oh, qızıl, qızıl, yenə qızıl. Deyən qızıl burada çoxalır, yoxsa mənə elə gəlir. Bu qədər qızıl olmamalı idi axı. Ya bərpa olmur vaxt keçdikcə. Oradakı damcını yoxdur, götürmüşük. Bura getməliyə, düz göstərir. Götürdün, getdik. Kef ola ki, buralarda yenə ardası damcı var. Landsuther kanyonu. Landsuther kanyonu, yaxşı. Burada olmamışıq. Ona görə də yolunu tapamırdıq. Görən damcılardan qalıbdı. Buradan hara? Damcı demiş, kompüter eynəklərimi taxım, gözlərim çıxdı. Aha, davam eləyik. Düz gəlmişik. Hə, düz gəlmişik. Çünki Afrika görmürsüz, çünki yuxarıda kompasda yaşıldı. Da yaşıl, ay belə, yaşıl da deyil, mavi deyə. Nəysə başa düşdünüz mən. Burada düşmək istəyən. Başqa yerimiz var düşməyə, təbii ki burada düşəcəm. Yəni, indi burada qağaylar varsa birdən baxaq görəyək ki, Odinin gözləri də var, yoxdur, yox. Gizli bölgə kəşf edildi. Landsuther madeni. Bu cücələr bizi yaman mədənlərdə süründürür. Xeyr ola. Götür görüm. Aha, kes görüm buradan. Mən belə yerlərdən zəhləm gedir, belə mədən tipli yerlərdən. Amma nə var axı, yəni oyun budur. Bura deyirsə bura. Eynəkləri düzəldim. Qəşək, şu. Naushnikdən eynəklər rahat deyil, ona görə bir dənə wireless, bir dənə naushnik almaq lazımdır. Wireless yox, plug-in. Plug-in mi gedir, hə o? Baxın, var headphone, var earphone. Bax, earphone almaq lazımdır, məndə headphone-dur. HyperX Cloud 2-di mində, Cloud Alpha-dı mı, nə poxdu, bilmirəm. Aha, buranı açdıq, qəşək. Aa, görün kim gəldi. Canına azlar gəldi, de görüm.
Aha, üzük. Üzüklə danış görüm. Nə? Mən üzüklərin danışığını bilmirəm axı. O məndən danışır. Bu Andvar idi. Ha, bilirdim. O Völündər madenlərinə getdi ki, öz səhvini görsün. Ruh yəni ona hücum elədi. Və ölən vaxtı ruhunu bu üzüyün içinə yerləşdirdi. Və sonra... У Андвари была мастерская с самыми разными прибамбасами и навороченными инструментами. Андварин çoxlu zirzibili vardı. Onları hara gizlədib? Soruş gör. Soruş gör hardadır? А, sən o xətrinə dəyirsən. Və Андварин götürün və bir dənə səyahət edin, gəzin biraz. Tapa bilə onun. Onun deyir baltasını tapsaz Çəkicini tapsaz bilsiz nələr düzəldə bilərəm sizə. Gözlə, giriş daşını unutmayın, ala. Kupşunu oxşur. Hə, babşım, Andvari, o ruh yiyən var idi. Ruh yiyən əslində ruhları yiyir, ona görə də ruhlar o bir dünyaya getmir. Amma Andvari ölməmişdən əvvəl, yəni ruh yiyən onu öldürməmişdən əvvəl, ruhunu daşın içinə bağlayır. Ona görə də sağ qalır. Ruhu bu dəqiqə üzüyün içindədir, daş dediyimiz üzük. Və o eliyən ruhdur. Andvari xoşuna gəlmir onun əşyalarına toxunanda. Cəhənnəmə. Mən elə deməyəcəm ona. Aha. O nədir? Yekə krisalar, elektrik krisalar. Onlar heyb başlarına salmaq olmur. Hücum eləyirik, yox, gözlə görüm nə eləyə bilirik ayrı. Belə şeylər eləyə bilirik, bax. Dostlar, bunlar bir poxa yaramır bu. Ayar maviyə keçirmək lazım. Mavilər yenə keyləşdirir düşmənləri. Kapsül vurum, bunun adı kapsül vurumdur. Bunlar niyə belə dərman adını oxşuyur? Hara getdilər, hə? Haradasınız, hə? Şart. Yaxşı ki, onları dibinə qədər yaxşılaşdırmışam, bu simvolları. Olmaz belə. Azından birini öldürək. Oh! Buna bax, ha! Zəhərlədi mən uğraş. İndi fikir verdim ki, bunlar zəhərləyir. Çünki canım gedir az-az. Bizim düşmənlərimiz güclüdür. Güclü zat deyil, mən loxam prosta. Açığı deyim, çox belə güclü dəyişət fikir vermirəm taktikaya, döyüş taktikasına. Mənim üçün əsas odur ki, ən tez zamanda öldürüm, ipsio. Və ölməyim. Və ölməmək ikinci mərhələdir. Aha! Bu qnom, bu cücə deyir onun komandasından idi və ona görə də kədərlidir bir dəqiqə. Və bunu deyir, deyən, bu da yanıbdır. Deməli, burada da ruh yiyən var, hə? Mən başa düşmürəm, mədənlərin hamısında ruh yiyənlər olur. Ədəddir, nəsə? Nəsə bir ənənədir, bu ruh yiyənlər olur həmişə saxlamaq. Aha, əsas tema, bura necə gedək? Qırılmır. Pardon, burada bu var da. Qəşək. Həvə. Başa düşdüm. Davay, çıx görüm. Aha, burada bu var. Partlat görüm. Truma. Oy, bu onun xoşuna gəlmədi. Aşağı düşmün, dedi. Üzüyə qulaq asmağa bəsdir də, ona güvənmək olmaz. Nəsə, üzüyün xoşuna gəlmir ki, onun əşyalarını götürməyə gedirik. Gördük ki, üzüyü çox şeylir, vurub qırırıq üzüyü bu qədəm. Bu da uğraş deyirəm, Harry Potter oldu yəni get-gedə. O, elflər.
Hatuta, Matata. Şey bu minyon elfler, minyon diline danışan. Bu adam. Yok, bu adam değil. Onu birinci öldürək. Bunları bir-bir öldürmək lazımdır. Oh. Oho. Digit. Lazım mıydı sənə? Bu belə. Bir dənə də bu. Aa, bir dənə. Ay, ay ya Allah, necəsə nəzakətli şəkildə gözləyirlər bizi. Ki onları öldürək sonra o birisiləri. Arada balta ilə də dalaşaq. Götür görün baltanı. Götür də baltanı. Hə, baltanı çağırmaq lazımdır. Şo. Bunu da keçir. Bunun silahları fərqlidir, fikir verin. O birisi dünyadakı silahlar başqaydı. Elflərin dünyasında gördüyümüz. Bunların silahı elə bil daha bahalıdır mı? Məncə Andvarinin silahlarını götürüblər bunlar. Gözdə yana gedə bilirəm. Hə, gedə bilirəm. Orada sandıq gördüm. Birinci onu götürək. Orada qaydanda da bir dənə yer var. Orada götürərdik. Aç görürüm sandığı. Nə qəşəng sandıqlardır. Dizaynları zadı. İçalatı elə də yaxşı deyil amma. Dünya ilanı pulu. Yox, geri alıram sözümü. Dünya ilanı pulu lazımlı şeydir. Silahları gücləndirmək üçün. Amma yox, növbəti bölümlərdə gerək alov dünyasına gedək. Alov dünyasında çox yaxşı şeylər olur. Daha doğrusu bizə material lazımdır oradan. Mən olmamışam alov dünyasında. Sadəcə təxmin elədim ki, oradakı alov materialları orada var. Üzüyü denən sox içinə. Üzüyü denən ki, soxsun içinə zat belə. İpso belə yumruqla. Nə qəşəng yerlər var ha burada. Nə var bunun içində? Material. Dünya ilanı pulu. Yox, pul lazımdır. Daha doğrusu dünya ilanı nə bilim nəyi. Bu nədir? Pul. Bu nədir? Burada sandıq. Burada da gümüş. Burada başqa nə var? Aha, biz yuxarıdan düşdük. Buradan belə gəldik. Belə getməliyik. Ya belə ya da ki belə. Ora yəqin ki lap aşağı düşməkdir. Çünki gəlin birinci bura. Uy da nə pis səs çıxartdı. Allah qorxdum. Gət görüm. İpsə. Bura çıxışdı. Ay da nə qarışıqdı. Allah indi bilmirəm hara getmək lazımdır. Bura yoxsa o bir tərəfə. Əslində işarə bura göstərir. Demək ki burada əcdaha zad var. Ruh yiyən və gezgin. A, ruh yiyən odur, bir dənə də gəzgin. Uyda. Çətin döyüşdülərdir. Əslində bunları bir-birini öldür, döydürmək olar. Amma eyb yox. Yəni, o ruh yiyənin adi şeydən nə fərqi var ki? Qədim. Biz öldürür deyək qədimlər. Ruh yiyən... Ruh... Yoxsa türk dilində mi qədimi ruh yiyən? Amma yox, fərqli şeylər idi axı. Bura hara aparır? O. Qaytardı bizi lap əvvələ. Oğul, gəl tap görüm onu. Aç görüm onu. Xəritədir o da. O, bir dənə də xəritə. Baxım görüm tanıdığımız yerdir. Nəsə tanış bir şeydir. Torun önündə diz çök. Tor pox yiyir. Torun önündə diz çökəcəm. Dün bələyin. Torun iki dənə oğlunu öldürmüşəm. Əgər diz çöy zad nədir? Gedək. Buradan qayıdacaq. Yəni burada öldürəndən sonra bunu, bu şeyi. Diyan çaşdım hə bura. Gəl görüm. Gedək onlarla dalaşaq. Aha. Keç bura. Əslində onları öldürməyə bir şey yoxdur. Əslində onları buradan da öldürə bilərik. Gəlin bir dənə qayd eləyək. Kim bilir nələr baş verə bilər.
Ha, tökülmüş de la. Bunları birinci öldürmək lazımdır. Oy. Növbə ilə dalaşacaq. Yox, orası xoşuma gəldi. Mən elə bildim eyni anda dalaşacaq. Eyni anda dalaşmaq problem olardı. Aha, ilişdim qaldım. Görmüşdüm onu. Bunu öldürmək lazımdır birinci. Söz deyir, zirək yoxdur. Görürəm. Bu qədər. Bir dənəsi də öldürdü. Ah. Yox, yaxşı ki növbə ilə gəldim. O ölü ruh yiyən. Vabşi ruh yiyən burada nə gəzir? Aa, ölübdü bu. Bu sənin gün... Niyə sənin günahındır? Üzük deyir mənim günahımdır. Hə. Aa, bu parçalar lazımdır. Bunlardan zirək düzəlir. Yəni... Aa... Bu ölüb deməli. Mən elə bilirdim ki, bundan dalaşacaq. Azından material götürəcəkdi. O da material da götürmədi. Kimsə bizdən əvvəl öldürüb. Aha, üzük deyir ki, mənim günahımdır. Niyə sənin günahın? Aha, o tərəfə getmək olur. O tərəfə... Aha, oradan hoppanıb keçəcəm. Götür görüm. Hə, o tərəfdən vurmalıyam, bildim. Ha, göz də aşağıdır. Ha, yox, bura düşməliyəm hələ. Aa, nə maraqlı temadır. Burada bu var. Bir də bu var. Bir də burada bu var. Bir də burada. Əsəbləşmə. Aha, bunu açdım. Burada hara aparır? Hə, o birisi tərəfə. Başa düşdüm. Üzük yenə nəsə danışır. Sandıq deyir ki... Aa, deyir burada... Tələlər var. Aç görüm, nə tələlərdir elə. Oh, bən övşəyi. Buzlanma, yanma, körlü, əhvalama, zehir, dahil tüm durum etkilərinə 25% direnc. Bir şey demişsə, o yaxşı bir şeydir. Qəşə bir şey, daşdır. Məncə bunu dəyişək ondan. Buradakı daşa. Bu nə verir? Yanma hasarlarını artırır. Amma bu daha yaxşıdır əslində. Direnç. Nəysə, yerimiz çatmır. Daha yaxşı zirək düzəldəri yerləşdirərik. Daha yaxşı zirək də mən görmüşəm ki, alovlar dünyasındadır. Ya da ki, valkirləri öldürməklə əldə edirsən. Yəni, özü elə orada yazıb. Nə onu, nə bunu indi eləyə bilmirik deyə. Alov dünyasına gedərik. Ayda, heyv, indi mən bilmirəm hansı valkirini harada öldürmüşəm. Sırf ona görə də axtarmaq lazımdır onları. Bilsiz nəyi axtarmaq lazımdır? Odinin qapılarını axtarmaq lazımdır. Lap əvvəldə bir-iki dənə yerdə baxmışıq. Yoxsa keçilən yerlər bağlanır xəritədə. Yəni, baxmaq lazımdır. Bu nədir? Odinin cadı mağarası. Lansker kanyonu. Odinin saklı odası. Bu nədir? Volunder gediyi. Bu nədir? Dükkan. Bu nədir? Təknə. Təknəni harada saxlamaq olarsa odur. Yaxşı, deyən, Odinin qapıları harada var başqa? Biz indi buradayıq da, okey. Odinin qapıları. Burada məsələn görsəz yazıb. Giriş Odinin saklı odası. Odinin saklı odası mən... Ama tamamlama 48%. Oyunun yarısını keçmişik, demək olar ki. Pusulaya eklə. Pusulaya eklə. Pusula nədir bilmirəm. Seçənəklər. Ha, seçənəklər baş budur deyən. Xəritən aç görüm. Külliyyat. Kaynaqlar. Hədəflər. Harita. Bu nədir? Midgard, Felheim, Alfheim. Mənə tamamlanıb. A, bölgə nehir geçidi 80%. Tamamlanıb.
Bölgənin ayrı-ayrı şey də var. Alheim. Alheimi hələ 48% tamamlamışam. Wow, buralarda onda yollar var. Buralarda yollar var. Burada sonra Helheim var. 37%. Ayda bura qayıtmalıyam eləm yenə. Heç xoşuma gəlmir buradakı küləklərdən. Yaxşı. Mən əslində Valkirilər maraqlıdır. Valkiriləri hardan götürə bilərəm ki? Öldürüm. Mənə Valkirilərin belə deyim də Valkirilərin o günə düşməsi mənə çox maraqlıdır ki, niyə o günə düşüblər? Odin eləyib də, o məlum məsələ, amma Odin niyə eləyib onu? Çox qəribədir. Əsas süjet xətti qədər maraqlıdır mənə əslində o, bir dəqiqə. Bu nədir? Buradan yuxarı. Diyan, hara getməliyəm? O tərəfə göstərir. Gəlin bir dən bura çıxaq. Burada yuxarıda nə var? Sandıq. Onda düz çıxmışam. Və gümüş, hə? 3000 gümüşdən ötürü vaxt itirməyə dəyərdimi? Dəyər əslində. Buradan aşağı düşə bilirik, hə. Gedək. Burada kimsə ölüb. Hoppa. Təpik vuranda hər yer dağılır da, məlum məsələ. Bu nədir? Burada görün bunu. Andvari deyir ki, onun... Andvari deyir ki, onun şeyi oradadır, nədir onun? Zirzibili, emalatxanası. Yaxşı. Gedək emalatxanasına bunun. Biz nə qardıq ki, indi nəyisə qaldırdıq, eləmi? Qaldırdıq ki, çıxa bilək. Çıx görüm emalatxanası hanı bunun. Həbtana budur emalatxanası. Oh! Nəsə güclü bir şey oxşuyur. Buna bax, buynuzlarına bax. Bizdə bir dənə müğənni var ya, onun priçoskasını oxşuyur. Sən öl, buna bax. Kim idi o müğənni, priçoskalı? O, oğraşa bax! Konkret elədiyin cındırıqdır da, sən bilirsən. Mən də belə cındırıq eləyərəm, nə olacaq ki? Ayda, görmürəm heç nə. Düşdü. Haradasan xiyar? Fatafusu, eşitiz onu mu? Ooo, oğraşa bax. Qəşşək. Oy, oy, kimdir mənə buradan qoy? Buna bax. Kimsə nəsən? Mən də belə eləyirəm, ala. Get. Valkirilərin bu çiçəyi mənə çox işimə yaradı yəni. Gücü. Haradadır bu? Get. Uf, bu nə tər dəydisə. Bu nədir belə? Oh. Agirin koruması. Destanit olsun. Kratosun saldırılarını əngəlləməsinin önündən geçsən və aldığı hasarı azaltın, küçük bir savunma alanı oluşturur. Geliştirdiyində az miqdarda sağlığı da geri kazandırır. Göstər görür mənə zor şeydir bu. Tılsımdır bu. Bu daha zordur. Buna bax, hər şey qırmızıya sağlığı. Qırmızı. Yox, məndəki tılsım daha yaxşıdır. Düzdür, indi bir dənə də əfsanəvi tılsım götürdük. Amma nəysə də yəni. Kratos belə sevindi ki, ayda əfsanəvi tılsım. Götür bunu. Bunu da götür. Oğul. Ata, qulaq az. Andvari dedi ki, o nəsə pis bir şey eləyib Andvari. Və o şaddır ki, biz onun bu emalatxanasını dağıdırıq. Nəsə pis bir şey eləyib, deyir Andvari. Aha, tərəz adı olmasın, dedi buradadır çəkic. Bu nədir? Gəl götür görüm, oğul.
Buradan keçid dağıtmalıyıq. Bak fikir verin. Kim yazıb bunu? Öykü ekləndi. Yeni tomar. Ruh yiyənlər. Mən bunu oxumuram. Siz oxuyun. Rəylərdə yazın da nə olar oxuyacağım. Söz verirəm. Kim yazsa təşəkkür deyəcəm. Bir kadimin ruhunu çıxarıb evcilləşdirərək onu bir yük hayvanına çevirmək şaşırtıcı dərəcə kolaydı. Kadim nədir? Nəysə bir cümlədə 3 sənə sözü bilməyəndən sonra heç onu oxuyasını deyiləm. Amma siz tutun da temanı. Yəni özünüz oxuyarsınız, mənə də yazarsınız. Sizə güvənirəm ha. Мы поговорим с синим. Of. Qorxu oyunları mənlikdir. Mən bir dənə adi belə rəqibə risk çıxan rəqibə belə şey oluramsa, 80-lərəmsə. Ox, aç görüm. Nə versən? O. Demirci cücə Anduvarinin çəkici Brokun qiymət arz ediyor. Anduvari təşəkkür deyir. Hə, vəsio Brokun yanına dönürük, gedək. Sal görüm onu. Ümid edirəm yolda bizi. Bu arada qara elflər bu dünyada nə gəzir yəni? Nə itazı bunların? Orada bir dənə var idi şey. Onu da götürdük. Qayıtmalıyıq buradan. Gedək görək Brok bunun əvəzinə bizə nə verəcək. Brok bizə söz vermişdi ki, qəşəm bir şey düzəldəcəm sizə. Gedək görək nə düzəldir. Tapdınız mı? Ala. Ala. Ruhu da öcə mənə mazıq elədi. Ha. Anduvari. Onsa zibilin yekəsi, cındırın yekəsi idi. Hə, verin görüm onu əridim. Öz dostunu əridəsən. Aa, desə düzəldəcəyim şeyi üzüyü əridib daha güclü eləyəcəm. Ладно. Если он и правда будет полезен. Ha, faydalı olsa saxlayacaq onu. Anduvarinin ruhu. Destansefsun runik saldırıyla yapılan başarılı bir öldürüşdə sağlıq artışı verən avantaj çox yüksək olası. A, çox zor bir şeydi. Bakır taşın tanrı. Çox çox super bir şey verdi bizə. Anduvarinin ruhunu verdi bizə. Fikir verin ancaq yaşıl. Runik saldırı zamanı bizim canımızın bərpa şeyini artırır. Bərpa etmə şansını artırır bizə. Buna bax hamısı sarıdır. Amma zirehimiz şey yoxdur da. Va Ivaldinin yağan kül göyüş plakası. Alevli magma omuzluqla. Uf, nə zordur bu. Görünüş zamanı. Parametr. Ən yaxşısı Ivaldidir. Şansımızı azaldır. Zato qalan hər şeyi artırır. 4 parametrdən 3 6 parametrdən 4-ünü yaxşılaşdırır. Ona görə bizə bu lazımdır. Bu da lazım, bu da eləmək üçün bizə Ivaldinin paslı zırhı, Nivheim alışımı, sıs yankıları lazımdır. Aa, bizə xeyli bundan lazımdır. Zato bu Efsun hazinələri 3 dənədir də, yəni hərəsini 3 dənə qoya biləcəm. Mən bunu yaxşılaşdıra bilirəm, hə? Lazımdır mı? Tılsım. Aygir'in koruması. Diyarların saf tozu. Pah. Pah. Böyle temalar da var. Gedek başka vaxt. Gedek. Ayda demek ki bu view view eləməyə başlayacak bütün səyahət boyu. Konkret mazgi olar adam. Gözde cücələrin ikinci şeyi. Fafnir'in zulası. İndi gedeyim Fafnir'in zulasını aktarmağa. Fafnir'in zulasına pox. Gözdə görüm. Fafnir'in zulası hardadır? Fafnir. Fafnir bu nədir? Valkürlər konseyi heç bura sonra gedərik. Fafnir'in zulası buralardadır. O da buralardadır hardasa. Bax buralardan getməliyəm. Yılanın yanından. Yaxşı. Su ilə getməliyəm. Başqa yolu yoxdur. Ay gözdə qayıdıram. Su ilə getməliyəm. Təknəmi götürüm gedim. Gedək. Aha. Get də. Hə.
Gedək, gedək. Buradan belə. Gedək qayığımızı götürək, buradan qaçaq. Biz isə qaçdığımız müddətcə buradan sağollaşaq. Qaçdığımız yox, daha doğrusu gəmini sürdüyümüz, qayığı sürdüyümüz müddət ərzində. Məncə bölümü burada sonlandırmaq olar. Yəqin ki, bir saada yaxındır ki, buralarda şəllənirik. Növbəti videolarda görüşənə dək Qalofar seriyasına baxırdınız. Hələlik.